Hörmətli media nümayəndələri, ilk növbədə qısa müddət ərzində verdiyimiz dəvətimizi qəbul edib, qısa müddət ərzində bura gəldiyinizə görə hər birinizə minnətdarlığımızı bildiririk. Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırırıq. Bildiyiniz kimi, son bir neçə ayda Azərbaycanın Qarabağ bölgəsindəki Ermənistan silahlı qüvvələrinin birləşmələri tərəfindən Azərbaycan ordusunun mövqelerinin müxtəlif çaplı silahlardan sistemli şəkildə mütəmadi olarak ateşe tutulması, ərazilərimizin minalanmasını devam etdirilməsi, döyüş mövqelerinin mühendis cəhətdən təkmilləşdirilməsi, eləcə də səngər və sığınacaqların sayının artırılması gərginliyin artmasına səbəb olmuşdur. Eyni zamanda Ermənistan silahlı qüvvələrinin döyüş mövqelerinin şəxsi heyət, zirehli texnika, artilleriya qurğuları və digər ateş vasitələri ilə gücləndirilməsi, bölmələrin yüksək döyüşə hazır olma səviyyəsinə gətirilməsi, səfərbərlik üzrə əlavə bölmələrin yaradılması, Azərbaycan ordusunun bölmələrinə qarşı kəşfiyyat fəaliyyətlərinin genişləndirilməsi, mövqeylərimizin dərinliyinə sızaraq minalardan təmizlənmiş ərazilərin və mülkü təyinatlı yolların terror təxribat məqsədi ilə yenidən minalanması kimi əməllər tərəfimizdən aparılan müşahidələrlə təsbit edilmişdir. Sentyabrın 19-da Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Qarabağ bölgəsindəki birləşmələrinin kəşfiyyat diversiya qrupları tərəfindən Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış minanın partlaması nəticəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsus nəqliyyat vasitəsi sıradan çıxarılmış və mülkü şəxslər həlak olmuşdur. Həmin gün Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçularını daşıyan nəqliyyat vasitəsinin də Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qrupları tərəfindən quraşdırılmış minaya düşməsi nəticəsində hərbi qulluqçularımız həlak olmuş və yaralanmışdır. Bu kimi faktlar Ermənistanın Azərbaycana qarşı apardığı məqsədyönlü və planlı terror siyasətinin davam etdiyini göstəricidir. Bundan başqa bu gün saat 11:45 radələrində Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqelərinin ateşə mina atan və müxtəlif çaplı atıcı silahlardan ateşə tutulması nəticəsində iki hərbi qulluqçumuz yaralanmışdır. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi dəfələrlə bəyan etmişdir ki, 10 noyabr 2020-ci ildə imzalanmış üçtərəfli bəyanatın müddəalarına zidd olaraq Azərbaycanın Qarabağ bölgəsindəki Ermənistan silahlı qüvvələrinin birləşmələrinin mövcudluğunu davam etdirməsi regional sülh və sabitliyin üçün ciddi təhlükə mənbəyidir. Üçtərəfli bəyanatın müddəalarının təmin olunması, Qarabağ iqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan silahlı qüvvələrinin birləşmələrinin təhsilat edilərək ərazilərimizdən çıxarılması, onların hərbi infrastrukturunun zərərsizləşdirilməsi, işğaldan azad edilmiş ərazilərə qayıdan dinc əhali, habelə bərpa quruculuq işlərinə cəlb olunmuş mülki işçilər və hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin olunması və Azərbaycan Respublikasının Konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə bölgədə bugün səhər saatlarından lokal xarakterli antiterror tədbirlərinə başladılmışdır. Tədbirlər çərçivəsində Ermənistan silahlı qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri və uzun müddətli atəş nöqtələri, eləcə də döyüş vasitələri və hərbi təyinatlı obyektləri yüksək dəqiqlik silahlarla onların tətbiqi ilə sıradan çıxarılmışdır. Xüsusi olaraq bildirmək istəyirəm ki, mülki əhali və infrastruktur obyektlərə hədəf alınmır. Yalnız legitim hərbi hədəflər sıradan çıxarılır. Keçirilən tədbirlər barədə Rusiya Sülhməramlı Kontingentin komandanlığı və Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin rəhbərliyi mütəmadi olaraq məlumatlandırılır. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə cavab tədbirləri görülür. Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin Xocalı rayonu və Qırmızı Bazar istiqamətindəki döyüş mövqeləri, uzun müddətli atəş nöqtələri, döyüş vasitələri və hərbi təyinatlı obyektləri ordumuzun arsenalında olan yüksək dəqiqlik silahların tətbiqi ilə dəqiq atəşlə məhv edilir. Bir daha qeyd etmək istəyirəm ki, Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri zamanı bu mülki əhali və heç bir mülki infrastruktur obyektləri hədəfə alınmır.
Bundan əlavə, lokal xarakterli antiterror tədbirləri zamanı yaşayış illərinin yaxınlığındakı Ermənistan silahlı qüvvələrinin birləşmələri tərəfindən atəş vasitələrinin yerləşdirilməsini nəzərə alaraq, ərazidə olan mülki əhalini hərbi obyektlərdən kənara durmağı və Ermənistan silahlı qüvvələrinin birləşmələrinə dəstək olmamağa çağırırıq. Bu barədə mobil SMS vasitəsilə Azərbaycan-Qarabağ bölgəsinin erməni əsilli sakinlərinə məlumat göndərilib. Eyni zamanda səs gücləndirici texniki vasitələrlə əhali xəbərdar edilir və məlumat vərəqələrdə paylanılır. Azərbaycan Respublikasının qanunlarına və beynəlxalq humanitar hüquq normalarına uyğun olaraq təhlükəsizliyinə zəmanət verən inzibati, sosial, təhsil, tibbi, dini və digər obyektlərin mühafizə və müdafiəsi təşkil olunur. Qadınlar, uşaqlar, qocalar, habelə fiziki məhdudiyyətli şəxslər və xəstələrə lazımi tibbi və digər yardımlar göstəriləcək. Onlar içməli su və ərzaqla təmin olunacaq. Əhalinin təhlükəli ərazidən təxliyəsini təmin etmək üçün Laçın yolu üzərində və digər istiqamətlərdə humanitar dəhliz və qəbul məntəqələri yaradılıb. Diqqətiniz üçün təşəkkür edirəm. Bəli, hörmətli tamaşaçılar.